Gənc güləşçi Fərid Baxışlı Bolqarıstanın Samakov şəhərində keçirilən yeniyetmələr arasında Avropa çempionatında uğurla çıxış edib. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsində çempion ilə görüş keçirildi. Görüşdə baş idarənin rəisi Rafiq Abbasov, rəis müavini Rəşad Əliyev, kütləvi bədən tərbiyəsi sektorunun müdürü Samir Salihov iştirak etdilər. Ermənistanlı rəqibini məğlub edən Fərid Baxışlı gələcəkdə də bu qələbələrini təkrarlayacağına söz verdi. Birinci görüş İstanbul Güləşçisi ilə qarşılaşdım. Onu 9-0 hesabla qalib gəldim. İkinci görüş Almanya Güləşçisi ilə qarşılaşdım. Ona 11-1 hesabla qalib gəldim. Üçüncü görüş 4-1 final qarşılaşması Rus idmançısı ilə oldu. Ona 6-4 hesabla qalib gələrək yarı finala yüksəldim. Yarı finalda Belarus Güləşçisi ilə qarşılaşdım. Ona 4-2 hesabla qalib gələrək finala yüksəldim. Finalda Erməni Güləşçisi ilə qarşılaşdım. Birinci sırada bildiğiniz kimi 7-0 gerideydim. Birinci sırada bittikten sonra məşqçilərimin təzyiqi nəticəsində, istiqamət nəticəsində 7-0 geride olduğum müddətdə 7-7 gəlim qalib gəldim. Yani bu görüşümü bütün Azərbaycan xalqına, qazilərimizə və şəhidlərimizə həsr edirəm. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Rafiq Abbasov Fərid Baxışlının yarışda qazandığı bu qələbəni yüksək qiymətləndirdi. Bu görüşün əsas məqsədi ondan ibarət idi ki, məhz belə vətənpərvər öz qalibiyyətini şəhidlərə və qazilərə, Azərbaycana həsr edən yeniyetmə və gəncləri stimullaşdıraq, cəmiyyətdə bu şəxslərə xüsusi onlara münasibəti bəslənməsi və belə vətənpərvər övladlarımızın bundan sonra da hər bir nailiyyəti əldə edəndə, qalibiyyətlə paytaxta dönəndə qəbul etməkdir ki, Cənab Prezidentimiz vurğuladığımız kimi, məhz belə gənclər bizim gələcəyimizdir. Bilirsiniz ki, vətən müharibəsində çoxlu sayda idmançılar könüllü olaraq yazıldı, bunlar arasında şəhidlər oldu, qazilər oldu və bu günləri də gənc nəsil onların davamçıları olaraq formalaşmaqdadır. Qeyd edək ki, Respublika birincilərinin mükafatçısı və Respublika çempionu Fərid Baxışlı debütdə Estoniyalı güləşçiyə tam üstünlüklə qalib gəlib. Yeniyetmə çempion Almanya təmsilçisinə də eyni aqibəti yaşadıb.